Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Günel Məhərrəmova sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Bir az xəbər verir ki, Müğənni Instagram hesabında ona ünvanlanan tənqidlərə cavab verib, ay dilbilməz məxluqlar, qanıb qanmadan danışmayın. Min dəfə dedim, yenə deyirəm, burnundan başqa heç yerimdə estetik yoxdur. Nə yanağımda və dodağımda gel. Anlayın artıq əsəblərimlə niyə oynayırsınız? Burnumda uğursuz əməliyyat olmuşdu deyə etdirdim. Yüngül korreksiya etmişəm. Bədənim necə görmüşsüz əvvəldən elədir. Ətliyən biraz o da umurumda deyil.